Sərt karantin qaydalarının yumşaldılmasından sonra ölkəmizə gələn əcnəbi turistlərin sayında artım var. Sağlamlıq Turizm Mərkəzi hesab olunan Naftalanda isə xüsusilə canlanma hiss olunur. 600-ə yaxın xarici turist yeni ili bu kurort şəhərində qarşılayıb. Daha ətraflı əməkdaşımız Xaliq Qurbanlı danışacaq. Biz Moskvadan gəlmişik. Naftalana ilk səfərimizdə. Dostlarımın tövsiyəsi əsasında dekabrın 31-də gəldik və yeni ili möhtəşəm şəkildə burada qeyd etdik. Naftalanda həm sağlamlığımızın qeydinə qalırıq, həm də dincəlirik. Buradakı atmosfer mənim yaddaşımda hələ uzun müddət qalacaq. Naftalana üçüncü dəfədir ki, gəlirəm. Qərar verdi ki, yeni ilimizi bu şəhərdə keçirək. Çox möhtəşəm və yadda qalan oldu bu dəfəki bayramımız. Biz həm möcüzəvi Naftalan neftindən istifadə etməklə sağlamlığımızın qeydinə qaldıq, həm də sizin qonaqpərvərliyiniz sayəsində bayramımızı qeyd etdik. Naftalanda yaradılan müasir turizm infrastrukturu nəinki isti aylarında, hətta soyuq qış fəslində də şəhərə gələn turistlərin rahatlığını təmin edir. Bu səbəbdən kurort şəhərinə gələnlərin sayı ilbəil artır. Azərbaycan haqqında dostlarım mənə məlumat verdi və ilk səfərim Naftalan oldu. Artıq bir neçə gündür buradayım. Sizin qonaqpərvərliyiniz, təbiətiniz, mətbəxiniz məndə çox xoş təəssürat yaratdı. Naftalanda da yeni ili keçirdik və mənim həyatımda ən maraqlı anlar oldu. Mənim ayaqlarımda və belimdə ağrılar var idi və artıq aldığım müalicələr müsbət təsir göstərməyə başlayıb. Çox şükür ki, pandemiya aradan qalxdı və biz nəhayət ki, ailəmlə Naftalana gəldik. İlk dəfə Naftalan nefti ilə müalicə alanda sanki bir şokolad vannasına daxil olursan. Bu istər çox əladır. Yeni ili də burada qarşıladıq. Düşünürəm ki, Naftalana gəlişim ilk olsa da son olmayacaq. Naftalanda 16 hotel və müalicə mərkəzi fəaliyyət göstərir. Hazırda daha 2 müalicə mərkəzinin tikintisi davam edir. Ümumilikdə isə turizm şəhərində bir günlük 3400-dən çox turist qəbul etmək mümkündür. Digər 2 müəssisə fəaliyyətə başladıqda bu rəqəm 4000-ə qədər artacaq. Mən artıq dostlarıma zəng vurub Azərbaycanın qonaqpərvərliyi və Naftalanın möcüzəvi sehirli nefti haqqında məlumat vermişəm. Ümid edirəm, bura son gəlişim olmayacaq. Sizin çox gözəl xalqınız var və mən də dostlarıma tövsiyə etdim ki, bura gəlmək vacibdir. Mən rəfiqəmlə gəlmişəm və artıq ikinci dəfədir ki, Naftalandayıq. Yeni ilimizi də çox möhtəşəm keçirdik. Çünki burada bunun üçün hər bir şərait yaradılıb. Hər gəlişimizdə sağlamlığımızın qeydinə qalmaqla yanaşı, biz Azərbaycanda çoxlu dostlar da tapırıq. Bura gəlməyimizə heç də təəssüflənmirik. Naftalan bura gələn hər bir turist üçün bir möcüzədir. Ümumiyyətlə, 2022-ci ildə Naftalana 30000-ə yaxın turist gəlib ki, onlardan da 7000-ə yaxını xarici ölkələrin vətəndaşlarıdır. Xaliq Qurbanlı, Fuad Quliyev, Mümtaz Xəlilzadə, ATV Xəbər.